Məniniz uca, mənliyiniz zəngin olsun. Tarixin qatlarından görünəsiz. Bu ilan ilində milli düşmənlərimiz qarşınızda beli qırıq ilan vəziyyətində qalsın. Həmrəylik bayramınız və yeni iliniz mübarək olsun. Bütün elimizin kanalının tamaşaçıları adından sizə uğurlu bir başlanğıc diləyirik. Siz tamaşaçılara hamıdan yaxın olan Kanal S kollektivi və sizə hər zaman plyusların çox olmasını arzu edir və sizin olmalarını diləyirəm. Arzu edirik ki, gənclərin gələcək həyatında qara tərəfi az, ağ tərəfi isə daha çox olsun. Həmkarlarımız həm də tez-tez məşhurları qonaq etməsi ilə də seçilirlər. 2013-cü ilin sizə məşhurluq gətirməsini diləyirik. Sağlamlıq əlbəttə hər şeydən önəmlidir. Yeni ildə sizə ən böyük arzumuz həm də sizin sağlamlığınızdır. Qoy xanımlarımız daima baxımlı və gözəl. Təbrik mesajlarınız bol. Üzümüzə gələn bu yeni ildə arzusunda olan hər bir ailədə körpə qığıltısının eşitməsi diləyi ilə özünüzdən və övladınızdan müğayət olun. Yəqin ki, təbriklərimizi dinlədiniz. Bu arzular sizin üçün bizimkilərin idi.